Vətəndaşlar aşkar etdikləri və özlərində olan odlu silah sursatları könüllü şəkildə polis orqanlarına təhvil verməkdə davam edir. Daxili İşlər Nazirliyindən RTV-yə verilən məlumata görə son günlərdə 3 ədəd Makarov, 1 ədəd Nagan, 1 ədəd Kustar üsulla hazırlanan tapança, 1 ədəd RPG 74 markalı avtomat, eləcə də 21 ədəd müxtəlif çaplı patron və 5 ədəd sandıqça ayrı-ayrı vətəndaşlar tərəfindən Binəqədi rayon polis idarəsi, eləcə də ərazi polis şöbə və bölmələrinə könüllü olaraq təhvil verilib.